Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aparıcı İlham Mirzəyev Türkiyə səfəri zamanı qarşılaşdığı təəccüb doğuran hadisəni kameraya çəkib. Bir az milli azı istinadən xəbər verir ki, yaşlı kişi ilə qadının insanların sıx keçdiyi yerdə əyləşib öpüşməsi kadrlarını telefonunun yaddaşına köçürən Azərbaycanlı aparıcı hadisəni sosiallaşdırıb. İlham Mirzəyev paylaşıma bunları yazıb, deməli Türkiyədə gəzirən birdən gördüm ki, 70 yaşlı bir kişi 60 yaşlı qadını qucaqlayıb cəmatın içində hey öpür kişi, öpdükcə arvad kişinin gözlərinin içinə baxır. Sonda özümü saxlaya bilmədim, dedim ki, arvad elə bir lom udub, sakitcə baxır kişinin üzünə. Kənardakı insanları heç saymırlar. Sizin fikrinizi ər arvad olsaydılar, bu qədər cəmatın içində öpüşərdilər.